Kürdəmir rayonunda baş verən ağır yol qəzası ilə bağlı cinayət işi başlanılıb. Faktla bağlı Kürdəmir rayon polis şöbəsində cinayət məcəlləsinin 263.3-cü yol hərəkəti və nəqliyyat vasitələrinin istismarı qaydalarını pozma, ehtiyatsızlıqdan iki və daha çox şəxsin ölümünə səbəb olduqda maddəsi ilə cinayət işi açılıb istintaq aparılır. Qeyd edək ki, hadisə oktyabrın 21-də Kürdəmir Zərdab yolunun rayonun Şüşün kəndindən keçən hissəsində qeyd alınıb. Belə ki, Ford markalı minik avtomobili hərəkətdə olarkən sürücü anidən idarə etməni itirib, nəticədə avtomobil yoldan çıxaraq aşıb. Hadisə zamanı avtomobilin sürücüsü 38 yaşlı Tağıyev Emin Ağamiroğlu və sərnişini 35 yaşlı Ələsgərova Günel İnqilab qızı hadisə yerindəcə dünyasını dəyişib. Günel Ələsgərovanın oğlu isə xəsarət alıb. Xatırladaq ki, qəza zamanı ölən Günel Ələsgərova vətən müharibəsi şəhidi, Qarabağ ordenli mayor Rəhim Hüseynovun həyat yoldaşıdır. O, Bakıdan rayona şəhid Rəhim Hüseynovun anım mərasiminə gedirmiş.